Axşamınız xeyir, dəyərli izləyicilər, söz arası proqramı efirdədir. Çox mühümdür, məsələni müzakirə edəcəyik. Birbaşa Azərbaycanın siyasi hakimiyyətinə. Siyasi hakimiyyət nə demək, bir qədər bəlkə kövrək çıxar, birbaşa Azərbaycan Respublikasının prezidentinə dəxli olan bir mühüm hadisə ilə bağlı danışacağıq. Yəqin bizi çoxdandır izləyən, Azərbaycan saatini hər zaman izləyən izləyicilərimizin hər halda xatirindədir ki, biz bu hadisə ilə bağlı, bu məsələ ilə bağlı danışmışıq. Hər halda olub bir söhbətimiz və indi studiyamızın qonağı bu olduqca maraqlı və ilginc hadisənin tərəflərindən biri iddia irəli sürən iddia sahibi. İş adamı, Təbrizli iş adamı Məhəmməd Rıza Bahari bəy. Axşamınız xeyir. Axşamınız xeyir olsun, Qənimət bəy. Axşamınız xeyir olsun. Məhəmməd Rıza bəy, deməli, mənim hər halda xatırladığım qədər təxminən 2 il bundan əvvəl biz bu məsələ ilə bağlı, indi danışacağımız məsələ ilə bağlı bir-iki dəfə bir söhbət eləmişik. Bir söhbətimiz olub konkret. Bu konfliktlə bağlı, münaqişə ilə bağlı, amma izləyicilərə qısa bir izahat verim. Ondan sonra keçək, əgər etiraz etmirsinizsə, məsələni addım-ba-addım müzakirə eləyək. Deməli, dəyərli izləyicilər, söhbət İlham Əliyevə qarşı YouTube-da qoyduğumuz başlığa uyğun olaraq milyard dollarlıq məhkəmə iddiasından gedir. Nəyə görə İlham Əliyevə qarşı belə bir iddia London məhkəməsində qaldırılıb? Bu iddianın əsasında nə dayanır, nə zamandan qaynaqlanır? İlham Əliyev nə iş görüb ki, ona qarşı bu qədər iri həcmli bir məhkəmə iddiası irəli sürülüb və bu məhkəmə iddiasının indi hansı hüquqi prosedur mərhələsində yerləşdiyini, nəticələrinin nə olacağını müzakirə edəcəyik. Məhəmməd Rıza bəy, deməli sizin İlham Əliyevə qarşı iddialarınızın əsasında bildiyim qədər əsas etibarilə Caspian Fish və bir çox başqa Azərbaycanda zamanında yaratdığınız müəssisələr, biznes və əmlaklar dayanır. Gəlin ardıcıllıqla başlayaq. Siz Azərbaycana ilk dəfə nə zaman gəldiniz və niyə gəldiniz? Bunu neçə dəfələrlə, birinci Qənimət bəy, icazə verin Azərbaycan əhalisində öz səlamlarımı ürəkdən yetirim və bütünlər ki, düzdür biz bir rəqəmdə ayırıq və bütün məzlumların dalısında duran bir insanıq və o adamlar ikinci Azərbaycanda giriftardırlar, giriftar siyasidir, klotokrasidir. Biz onların hamısının dalısında duran bir adamıq. Xidmətsə ərz edeyim ki, 1996-da mənim İranda fabrikalarım var idi, zavodlarım var idi. Bu zavodlar sok zavodu idi, dərman zavodu idi ki, bunları Azərbaycanda da onda yox idi, bilirsiniz ki, vəziyyət nədir idi. Biz istehsal edirdik, yavaş-yavaş bizi dəvət elədilər ora, getdik ora ki, danışmışam biz dedi bunları. Altay müəlliminlə biz qonşu olduq. Sonra bizi Altay kimdir? Üzr istəyirəm. Yeri gəldikcə bircə-bircə dəqiqləşdirək. Bu Altay müəllim və başqaları kimdir, nəçidir? Söhbət hansı Altaydan gedir? Altay Həsənovdan mı? Altay bəli. Altay Həman indiki Mehriban xanımın elə bir müavinidir. Arif müəllimin əmməsinin oğludur. Ya əmmət. Bu cür famedçılıqları vardı, bəli, əmməsinin. Altay Həsənov, vice-prezidentin katibliyinin rəhbərliyində. Bəli, bəli, bəli. Çox böyük vəzifəsi var. Buyurun, davam edeyim. Xidmət sərz edeyim, o biraz, o zaman onlarda bilirsiniz ki, heç sət yox idi, yəni. Nə mali qismətindən vəziyyətləri yaxcı idi, nə durumları çox-çox pis idi. Mən çox-çox köməklik elədim onlara. O, məni Arif müəllimindən tanış elədi. Arif müəllim də bir gün bizi bağa dəvət elədi Şüvələna. Şüvələnda onun bir dənə, demək olar ki, elə sadəcə bir dənə ağaçlıq idi, bir şey yox idi. Dedi, arzım budur ki, bir dənə burada bağ dikəm mən. Dedim, mən dikərəm sənə. Şüvələnda? Şüvələnda, bəli, bəli, bəli. Çünki yaşlı bir insan idi,
Ondan sonra Cəlal müəllimlə mənim onun atasından çox-çox informasiyanım var idi ki, yazısıdır, böyük insanıdır. Yox, ona hörmətim var idi. Dedim, ey, yox, mən köməkli qəl, elə bağ dikərəm, bağ Həm dikdim. də həm də kəndçinizdir də. Onlar da Təbriz civarındandırlar. Təbrizdədirlər, bəli. Sonra bir olsuna 2000-ci başladı ki, bizə qonaq gələsiz. Bir gecə bizə evinə qonaq çağırdı ki, orada o gecə, o qonaqlıqda mən ona bir dənə maşın hədiyyə elədim. Maşın hədiyyə elədim. Arif Paşayevə mi? Arif Paşayevə, bəli. Ne maşın hediye ediniz? Süper salon, gərə süper salon gəlmişdi. Mercedes öyle mi? Yox, süper salon Japonunkidir. Ha. Böyük. Taza gəlmişdi. Mən də elə taza almışdım. Dedi, əcəb maşındır mənim. Ladam get bir belədir, belədir. Mən dedim, bu açarlar səninki. Mən bunu hədiyyə elədim sənə. Bu bir inanmırdı ki, hədiyyə elədim. Dedim, yox, baba, doğulan ürəkdən hədiyyə elədim. Bağımı da başlayacağım, gələn həftədən tikəm. Başladı ki, mənim də tramvay zavodu vardı. Biz oranı götmüşük. Asfan şirkəti gələk oraya da yadıma gəlsə. Asfan şirkəti ilə orada bir işlər görəcək. Bizi nismənizə də axtarır filan filan. Ki, bizi tanış elədi, apardı. İspiska zavodu var idi, Səfərəliyev 25'te, bu tramvay zavodu. Apardı, görsətdi, bizim işler oradan başladı bunlarla. Bizim işler başladı, sonra bir olsun bu sop fabrikası kuturandan sonra, Pivanov fabrikası kuturandan sonra Kemalettin müəllim ki geldi, tanış oldu bizimle. Kemalettin müəllim ki gidilə xəttə. Sonra bir o Kemalettin gidilə sonra İlham Əliyov ki lan, qatışdıq ki, bu Kaspiyan fiş məsələsi qabağa gəldi. Mən Dəryanı icarə elədim bunlardan. Xəzəri. Azərbaycan hissəsin. Ki, bütün mənim ixtiyarımda qoysunlar. Mən bir zavod tikim ki, onda da bir cüdür ki, ikra vəziyyəti çox-çox pis idi. Sınıq şüşələrdə, qablarda, paslı qablarda, bilirsiniz, yaxşı bilir, millət yaxşı bilir. Mənim toz zihmə çox lazım deyək, vəxtizalan. Mən bunu gətdim, sistemə saldım. 63.000 metr, 1 milyon metr yerdə 63.000 metr salon tikdim, zal tikdim. Ki, full otomatik dəstgahlarla. Fəqət bunun yadıma gələni 8.000 metr ofis idi, idari idi. Yani Ofis. Kaspiyan fiş de indiki söhbət ondan gedir. Bəl, Kaspiyan fiş, Xırdalanda, bəl. Xidmətlər zəriyib düşəndən sonra 2 il yarım çəkdi ki, biz tikaq, onda da Kemalettin çöndü mənə dedi ki, siz elə başınız qatışıbdır bura, bu sok fabrikası, pivanoy fabrikası, alkolsuz pivanoy fabrikası qalıbdır, buranı ver, biz işləri axtar, qalmasın. Bavər buyurun, onda bunların heç zəttarı yoxdur, heç zəttarı. Siz deyəsiniz ki, bunların bir 100 min lira pulları vardı, yoxdur yani. Bu vəziyyətdə idilər. Mən bir olsuna günde biz 5-6 tireli, 7 tireli mal gelirdi, biz satırdık orada. Hamısın ne mənə ki satırdık, başladık zavodu tikmeye. Bir olsuna. Xidmət sərz edeyim ki, Kemalettin müəllim açarları məndən aldı ki, bu sok zavodunu dolandırsın. Qərar oldu ki, ay bu ayda ne mənə gelir vardı, versin. Da biz oradan gelir görmədik. Heyle dedim, O zavod haradaydı? Hansı zavoddan söhbət gedir? Hemen İspiska kibrit zavodu Ha, vardı. Səfərəliyev tramvay 25'te. parkının yanında kibrit zavodu da. Ben evvel tramvayı kurtardım. Ha. Çok güzel olmuştu. Sonra tramvaydan sonraki geldiler gördüler bir acayip bir fabrika çıktı. Benden birleştiler ki Xəzəri Denizi icarəyə versinler ki biz orada başlayaq. Kaspiyen fiş zavodunu dikaq. Bu zavod 7-8 ölkədən dəstgah alındı. 7-8 ölkədən dəstgah alındı və ən otomatik dəstgahlar filan çox əcaib bir zavoddur. Bəlkə də filmlərin açılışıqda Azərbaycan əhalisi görübdür hamısı. Option biz bu zavodu qurtardıq. O yerə yetirdi ki, Arif müəllimin bağı da düzəldi, maşını da düzəldi, evi də remont oldu. Sonra 3-4 dənə fəş yatdıq bağına.
Sonra bir olsuna 6 ay müəllimə 180 bin dolar biz kredit verdik. O da başladı işləməyə özü. O da qonşuydu, həmsəyəydi. Üstə o oturardı 4-cü təbəqədə ya 3-cü təbəqədə, 1-ci təbəqədə biz oturardıq. Belə-belə bunların yavaş-yavaş ailələri mənə yaxınlaşdıq, ailəyə yaxınlaşdıq yəni yavaş-yavaş. Agil müəllim vardı Abşironi, bir təbəqəsini mən remont elədim oranın. Bir təbəqəsini remont elədim, yavaş-yavaş turistlər gəldi ora. Sonra bir olsun da onun bir tane oğlu vardı da Agil müəllimin. Adı yadımda da dəyirən. O da oturmuşduk bir gün Şüvələn bağında ki mən tutmuşdum qonaq çağırmışdılar. Dedi mənim arzım bir tane BMW'dir. BMW Z3 gəlmişdi. Dedim o da söz verirəm gətirəm sənə. Bir daha da ona gətirdik Z BMW. Gətirdik padarka verdik biləsinə. Yəni pulsuz. Bunların hamısını deyirəm. O zaman onlarda pul yox idi. Heç zət yox idi. Sonrası bir olsuna maşını verdi. Kemalettin müəllim geldi ki, Rıza müəllim, deyirlər ki, Avropada bir maşınlar vardı, ev kimindi, Çində xaladinik, paltar yumaq, əzib bir ev kimin bundan dolanmaq olar. Ona deyirlər, Almanda Wohnmobil. Dedim, bəli, Wohnmobil. Dedi, mənim arzımdır, bir dənə də bunlardan mənə gətirəsən. Bir dənə də onlardan mən buna gətirdim, Kemalettin müəllimə. Ki, indi də durur gömrükün həyətində. O vaxt ki, mən sıxırdım, gömrükün həyətində dururdu. Və bunlar ki, mən söhbət edirəm, bunların sənədlərinin hamısı mövcuddur. Dokumentləri, maşınların sənədləri. Sənədləri də mənim adımadır. Hətta hansı şirkət gətiribdi, hansı şirkət təhvil veribdi, nədir çıxardıblar, hamısı qalır vəkillərdə durur sənədləri. Sonra Mercedes-Benz gətdim bir dənə əlinə, bir dənə özümə gətdim. Sonra bir dənə özümə dubara süper salon aldım, sonra bir dənə Land Cruiser aldım, bir dənə Suzuki aldım. Bunlar hamısı dururdu ki, ta Kaspiyen fiş qurtuldu. Sözü çox uzatmıram. Baxanları da xəstə eləmirəm, yorulmuram. Qurtulandan sonra bir saat qalırdı açılışığa ki, o həddədən ki, biz bir 70-80 bin dolarlıq yadıma gələn fəqət meyvə ilə şirniyyə pul vermişdik açılışıqda. 100 minə yaxın gül fəqət gətirmişdik. Filmi qalır hamısını, mövcuddur. Ki yarım saat qalmış, 3-4 nəfər mənə yaxınlaşdı ki, İlham müəllim sizi bağda gözləyir. Dedim, qardaş, mənim bütün Almandan Commerzbank-ın rəisi, filan filan, qonaqlar, Türkmən başı, qonaq gəliblər bura, çağırmışıq gəliblər, dostlarım. Mən eləyə bilmərəm ki, bunları ötürəm. İndi vəxti deyil. Dedi, yox, İlham deyib, hardandı gəlib. Mən biraz türküsü dayandım. Dedi, dayanma, dayansan da zorla aparacaq. Təhdidinə, təhdid elədilər yəni. Mən onlar ki, təhdid elədi, bildim ki, cəriyan nə mənədir. Qəbləzin ki, başlansın bu zavod, çıxanda gördüm ki, İranın pərçəmini çıxardıblar, İngilistanın pərçəmini vırıblar. Mən dedim, axı bəs bizim pərçəm nə oldu bu zavodu? Mən düzəltmişəm. Persem yani bayrak mı? Bayrak demek istiyorsun. Bəl, bayrağı bəl. Bəşli, ben Azerbaycan dili yadımdan çıxıb indi. Ev yok, ben düzeliş vereceğim, rahat olun. Bəl, 2001'den oradan çıxmışam, ta 2003'te Kemalettin dəvət elədi, getdim ora. Xidmət sərz edeyim. Gördüm ki, oyun var içinde, oyunun içinde. Xidmət sərz edeyim ki, bizim oradan məsələlərimiz başlandı. Sabah getdim yanına, dedim, bu kişilik deyil. Siz eğer bu işi görəcəksiniz, qabaqca mənə deyiniz ki, İranın adı gəlməyəcəkdi, ya sizin adı gəlməyəcəkdi, ayrı bir ölkənin adı gələcəkdi. Həmin ölkədə gətirdi, pul qoyaydı. Mən 56 milyon dolar fəqət bir dənə Kaspiyen fişə pul bırakmışam. 56 Nəcə ola milyon dolar. bilər ki? 56 milyon dolar, bəli, tamam, qazetələr yazdı, qazetələr mövcuddur. Və rəhmətlik prezident özü də dedi, 56 milyon bura pul qoyulubdur, sənədlər də mövcuddur hamısı. Hamısı arbitraj çıxardıbdır məhkəmələrdən, arbitrajda mövcuddur, onlar çıxıb hamısı. Elə bu söhbət bir gün gələk düzəldək, sabah mən bətər noxuşladım, xəstə oldum. Götürə bimaristana, yadıma gəlmir nə qədər qaldım xəstəxanada ki, Kemalettin müəllim gəldi, İlham gəldi.
Sonra İran'ın səfirliği gəldi, ay Kusetki var idi, o gəldi. Kusetki mənə dedi ki, bunlar xəbər yediriblər ki, düzələndən sonra buranı tərk eləsin. Tərk eləməsə bunu öldürürük. Çünki mən dəcil olmuşdum, düzmüşdüm, üzbə-üzə savaşırdıq əslə rəsmən. Hətta o da ora gələndə mən izin vermədim ki, gəlsinlər, deyim, lazım deyil gəlsinlər. Bu günə salan olardı məni, lazım deyil gəlsinlər. Bəhərhal, Kusetki dedi ki, mən belə səlah bilirəm ki, sən buranı tərk eləyəsən. Kusetki ne Səfir. işine bakırdı orada? Kusetki. Bəli, Kusetki Kusetki. mavinidir, sifarətin maviniydi. Aha, səfirin muavini idi Səfirin mavinidir və indi də witnesslər, ama şahitləri biri də o deyil. Və Commerzbank'ın ekanterin vardı məxsus ki, pullar tamam Commerzbank'dan getmişdi, Finansbank'dan getmişdi. Almanlı vəkil var idi. Onlar da hamısı yine şahitlər bu məsələyə. O adamlar ki, mənim yanımda qonaqdılar, gəlmişdilər, çağırmışdı. Əsən Azərbaycan əhli bilir ki, o zavodu kim tikibdi, kim düzəldibdi, nədir olubdu, cərəyanatı. O üçün səfir gəldi ki, mən belə səlah bilirəm ki, sən buranı tərk eləyəsən. Ki, mən naçar qaldım, rəhmətli qızımın, qızımın onda 6 yaşı vardı Gloria'nın. Allah rəhmət Xanımım eylesin. 6 aylık, 6 yaşında Gloria uşağım, gece saat 9 yarımda. O şeyler için benim elimde evde vardı dokümanlar ki evde sakladım çok mühimmidir. İlham müəllimin imzasıydı, Kemalettin imzasıydı, resmi imzasıydı. Finansbank'da açılışı ekanteri de hesap açmıştık. Hudi İlham Əliyev öz yazı bu kağızda ki, benim gelinimi İcazə buyurun qəbləsin ki, bunu şərh verəm. Bu cür bölüş olmuşdu ki, 25% Kemalettin idi, 25% İlham Əliyev idi, 50% mən idim. Mən öz 50%-ımdan 10%-ımı verdim Əhədpura. Əhəd bur. Mənuteyr Xaniqa Əhədpura. Əhəd bur, bəli. Bir onun ki, 1 dolar pul alan biləsindən. Heç birindən pul almamışam. Onların əlində heç sətdarı yoxdur ki, mənə versinlər. Və bir dənə dokument olsun ki, bu pulu o fabrikiyə xərc qoyublar. Anlasın mən? İlham Əliyev şəxsən öz adından sizinlə ortağı idi, yoxsa hansısa başqa adamın falan? Xeyr, öz adı ilə məxsus. Öz adı ilə özünün imzası var. Amma o zaman İlhamın vəzifəsi vardı. Kasparda nə idi? Bəli, Neft neft şirkətində elə bir onu idarə edirdi. Neft şirkəti idarə edirdi. Atasından da icazə aldıq. Atası da dedi ki, bəli olsun. Bəli, İlham dedi ki, bir şərtlə ki, mənim gəlirlərimi xaricdə ola bilmirdilər ki, əslən bank nə mənədir xaricdə, əslən Alman nə tür hesab açarlar, nə tür gedərlər. Mən 27 il yaşamışdım Almanda. Bütün təhsilatım, işlərim Almanda geçibdi. Dedim onları mən görürəm, hesabları açaram, işləri görürəm. İlham dedi ki, xaric edirəm ki, mənim pullarım bizim gəlirimiz İlham Kemalettin ilə Azərbaycana gəlməsin. Orada yazı var ha, imzası ilə imzalayıb və orada yazıbdır bəndidə. Yəni sənəd ki, var da əlinizdəki İlhamın belə bir nəyi var, protokolü var. Bəli, gələn həftə hamısın Arosis Pipidir, bunlar hamısı yazacaqdır, Şpigeldir, Times'dir, New York Times'dir, bunlar hamısı gələn həftə həman dokümentləri çap eləyəcəklər. Biz Mümkündür ki, belə demək mümkünsə biz bu Şpigeldən filandan hamısından irəlidə düşdük də, qabağa düşdük bu söhbətimiz. bəli, birinci mənim o zaman ki məhkəmədən namə getdi onlara. Mən çox əlləşdim ki şikayət getməsin. Neçə illər dözdüm. Adamlar yolladı. Onlar yolladılar, danışdılar. Onların vəkilləri gəldi Fransadan. Gördük ki, yox, bunların vermək nəzərləri yoxdur. Almaq nəzərləri vardı. Çünki adət ediblər həmişə alsınlar. Və bu 10 milyon cəmiyyətin qanun sorusunlar, alsınlar. Vermək nəzərləri yoxdur da bu səbəb bilmirlər ki, çox pis yerdə girəliyiblər. Bu belə başa düşdü ki, mən 9 milyon yarım məhkəmə pul istedi ki, vəkillər pul istedilər ki, batil eləsinlər. Təmri batil eləsinlər. Mən verə bilməyəcəm. Mən ona birinci gün ixtarım vermişdim ki, mənim şəriklərim vardı. 100 dəfə İlham Əliyev səndən güclüdülər. Məndən oynama. Gəl otur qəşək qardaş kimi, iki qardaş kimi hesab kitabımızı görək. Sən özün də bilirsən ki, ora pul qoymamışsan, pulu mən qoymuşam.
Ve o zaman orada o vakit koymuşam ki günde yarım saat su verirdiler. Vana vardı evlerde, van, duşta duş, van diyerdi. Vanı suyla doldurardılar. Su toprağı da yarısı. Her saat suyu yarısı yatardı. Sabahsı gün o sudan işlederdiler. Kaç güzelin yuvardı. Ben o zaman orada sermaye güzarlık elermişim. Dedim sizin hiç yeriniz yoktu görsatmak için. Her memleketten gelirdi. Ben eğer oranı Çino kimin ya Muze kimin eleseydim, her gelenden bir 100 dolar giriş pul alsaydım orada, o fabrikanın pulu çoktan çıkartmıştım. Günde bir 3-4 memleketten gelirdi, müstakim kasbiyen fiş. Günde bana zeyn fırtlar ki konak gelir. Bir gün Kemal'e dedim ki Kemal ne kadar konak gelecekti? Besteyi. Dedi Rıza bizim bir hesabımız yoktu ki, fakat bir tane oradı da. İcazı ve gelirler, bakırlar, gelirler. Bunlardan sermaye güzarlık gelir. Dedim ben bir böyle hizmet eləmişəm size ki bunun əlindən çok adamlar gətirib orada sərmayə qoyubdur. Ve düzdür bunların heç bir tanesi kalmıyor. Hamısının elinden alıp böyle ötürüpler eşiğe. İki nəfəri kalır. Onu da bu tezliğe ötürəcəklər eşiğe. İstəmirəm indi ad verəm. Mən sizlere deyim ki olmuştu orada bir tane Çino kimin bir yer, zavod adında bir şey yoktu. Ta açılışı gününe can. Açılışı günü ki məni zorla ötürdüler eşiğe. Bizim problemler başladı. Çok çok ben peyam yolladım ki gelin halledin. Bir gün sabah bir gün sabah onlar adam yolladı filan. Bunun bir haloğlusu vardı. Ben bilmiyorum hansı nazirlikdadır. Ben fikirde bir castikdədir. Castik onu məhkəmə nazirliği olur haloğlusu. Fikret Məmmədoğlu. Məmmədov. Bəli. Ədliyyə Nazirliği, bəli. Ədliyyə Nazirliği. Bəşliyəsi bəli. Millet bağışlasın neye sahip eləsəm. O elə bir gedib İlhama çatdırmışdı ki bu Bolov bizə şikayet eləyə bilməz. Ha, blef eləyir yani. Bəli. Da düşünmür ki sən kimsən mən sənə blef eləyəm. Mən sənə birinci dəfə bizim Fars dilində bir tane misal var. Qənimət müəllim deyir. Dərxani kəsəz, yek hərf bəsəz. Əgər evdə bir tane insan var, düşünən insan var, bir tane söz kafi eder. İkinci söz lazım deyil. Ben ona ixtarım verdim ki, gel kardeşliğinle həll eləyək geçsin bu məsələni. Bu kabul eləmədi. Ben verdim dünyanın en büyük şirketine, Winston şirketine. Onlar da o Fars dilinde başka bir sözden çıxış ediblər de. Ya ki mən hiç kəsəm dərinə qüşrub. Bəli. O da fikirlər ki, ya ki mən hiç bodam, hiç kəsəm dərinə qüşrub. Pasiyat şəb bu kuzaş bir işte de ziyakentel cende az orfe budum ki az sarruh benim bud. Hemen cereyandı bizim Evet. işimizde. Söze kulağı asmadılar. Söze kulağı asmayan da beni de xerce saldılar. Özlerini de belaya saldılar. Çok büyük belaya salıbdı. Pencerenin dalısını görmürler ki pencereni açsalar ne mene olacaktı, ne mene var. Bunun içinde söhbət fakat indi İlham Əliyev'den gitmir. Kemalettin'den gitmir, Xanigah'dan gitmir, Arif Paşayev'den gitmir. İndi söhbət ayrı yerlerden gelir. Söhbətin bir ucu gidip çıkıp Maltiye. Benim şimdi ha bu gazeteciler, o iki haberligarlar ki gazeteciler öldü. Ve İlham Müellim'in indiyeden hiç yerde imzası yoktu. Bir sokakta imzası vardı, British'te koyuptu. Bir tane de benden imza koyuptu, şahsi Bu imza. Kaspiyan Fişe ortağılığına göre öyle mi? Ortaklığına göre. Ki ezdihazı kanunu eyleyebilmezdi özün ortak eləsin. Evet, doğrudur. Çünkü bilir ki dövlətə işçiliği hakkı yoktu ki şahsi işe özün ortak eləsin. Veli bunlar onda başları hissiydi. İndi de biraz hissiter olubdu. Çünkü ellerine müftə pul düşübdü. Nədir bıçaqlarının o tərəfi də kəsir, bu tərəfi də vəli mən bu bıçaqları kütəldəcəm. Əlbəttə kütətmişəm çoxlu. Kütə İngiltərədən başlanıb dindi çoxlu evlərə yetişirlər, qızlarının evlərinə yetişirlər. Çox məsailələr vardı ki, indi burada açmıram, gələn həftə bu 10 gün içində bütün qəzetlər yazacaq dünyada ki, nə işlər görübdü. O hələ bilmir ki, nə mənələr qatışıbdır bu məsələnin içinə. Hansı məsələ? Bahari Hansı məsələ? Bey,
Bahari Bey, deməli siz Kaspiyan fişdən danışdınız. İndi bu məsələni biraz sonra yenə danışacağıq. Amma sizin orada dediyinizə görə başqa mülkləriniz planlarda olub. Lütfən onların da haqqında bir məlumat verin ki, daha nələr? Yəni yalnız əlinizdən çıxan Kaspiyan fiş deyil də. Belə başa düşdüm ki, Azərbaycanda sizin başqa mülkləriniz olub, əmlaklarınız olub. Azərbaycandan siz qovulanda təbii ki, onların da hamısından məhrum olmuşsunuz. Onlar nə idilər? Bəli, mənim zavodda nə qədər altınım var idi, 75-6 qətə qalıb halı var idi, fərşim var idi ki, dünyanın ən əti qəfəşlərindəndir. Xoşbəxtanə Azərbaycan televiziyası ki, mərhum Heydər Əliyev gələndə mən təbbəşli, mən tamamı ölənlərə mərhum deyərəm. Bu mənim adətimdir, ölüb gedibdir, həq dünyadadır. İndi yaxşı adamdır, pis adamdır, özü cavabını verər. Mənim vəzifəm odur ki, mərhum deyəm. O zaman gələndə bütün Azərbaycan televiziyası əhs çəkib, şəkil filmi çəkibdir. O filmdə bütün fəşlərin əhsi vardı. Məhkəmə də bunu soruşurdu ki, o fəşləri kim alıb, hardan alıb. Mənim aldığım yer bəllidir. Amma onların aldığı yeri bəlli deyil. Fəqət salıblar ora, onu kim salıb? Mənim işləyən adamlarım bəllidir. Mənim kontraktorum bəllidir. Hansı mühəndis mənə işləyib, hansı şirkət mənə işləyib. Amma onların əlində heç zət yoxdur. Heç zət bir dənə dokument da yoxdur, sənəd də yoxdur. Ki deyələr ki, bu pulu verdik, bu adam da bizə işləyib, biz gətirmişik. Onları bütün İranlılar işləyibdir. İranlı şirkəti, Almanlı şirkəti, Japonlu, Tayvanlı, hamısı da onlar şahiddirlər ki, bu dəzgahları biz satmışıq Bahariyə. Hamı firmalar. Başqa Məsələn, mülkləriniz, başqa mülkləriniz indi olub yəni. gəlirəm mülklərimiz. Mülklərimin biri Şüvəlandı, Gülsülü salfosu vardı qədim. Xaricizə gəlsə, Rusiyyət zamanı bütün gülləri oradan verərdilər. Bəli. 5-4 hektar, 7, 4 müməyyiz 7 hektardır. Ki orada 1200 metr zal var idi, ona mənimkiydi, sənədi də mövcuddur, sənədi də mənim adımadır. Ayna Sultan'da bir dənə erməni ev var idi, yadınıza gəlsə, Ladadan üstdə arada bir dənə ev var idi. O ev də mənimkidir, onun da sənədi durur hamısı, sənəd mənim adımadır. Amma Rasim Zeynalov vardı, mənim şoförüm idi Rasim Zeynalov. Onun əli ilə gediblər ki, güya ki, mən kabl almışam. Yəni simi kabl almışam, pulum verməmişəm, qaçmışam. Onlar gediblər məhkəməyə pul xərcləyiblər, nə ediblər, sənədləri əvəzləyiblər, ölünün adına, ölüdən gediblər dilinin adına, oraları başlayıblər, satıblar. Rasim əlbəttə öz başına eləyə bilməz. Buna Kemaləddin ki, İlham müəllimin, mən fikirlə bundan xəbəri yoxdur. Yəni o qədər də həqiqəti adam gəlir danışa, o qədər də o cür adam deyil ki, gələ bu kiçik şeylərə fikir verən, nəm şüvəlandı, nəm evdi O filandı. böyüyü götürüb de o en Elə büyük. o başta bir parça elə böyük əl atıbdı, böyük tikəni götürübdü. Onu da fişeli götürübdü. Belə de ya, inşallah görəcəksiniz bu bir ayın içinde nə ittifaklar düşəcəkdi. Xidmət sərz edeyim ki, Rasim gedib bunları bir dənə bir dənə satıb, sonra Pivənoy zavodu deyil, Sok zavodu deyil ki, Kulak Baku deyil, gedib sənədi Arif Paşayev ilə satıblar. Elə bil ki, fikir edirəm ki, yəni qabaqcan orada baxsaydınız, heç zat yox idi, binazat yox idi. Məndən sonraki 2013-də Kemaləddin məni çağırdı ki, təvafuq eləyək, dostluq eləyək, bir əl-ələ verək, işləyək. Mən getdim ki, 2013-də ora, getdim gördüm, bəylər orada bütün 200-300 dəstgah apartman geyilib. O Pis hardansa zavodluq. tramvay park tərəfdə. Onun zavodunda. Fəqət tənha yeri ki, arada qalır, bu Sok zavodudur. Onlar da gördülər 2003-də mən gəldim, gediblər bəylər gedibdir, oranı alıbdır. Belə deyirlər, ha, mən bilmirəm, deyirlər, bu saxtamanların hamısı bəylərinkidir, o zaman deyirlər. Və sizin də bu Sok zavoduna bəylər müştəridir. Mən girdim içəriyə, ki, gedən görəm, öz zavodum nə haldadır, nə cürdür, mən gətirən dəzgahlar nə vəziyyətə qalıb. Rasim gəldi ki, sən burada nə geyirsən? Dedim, xeyr ola, şofer durur, mənim baba dəstur verir. Bizdə rəhmətliq
Şəhriyarın bir dənə şeiri vardı. Ki, mitoçu bilirsiniz da, bu at saxlayandı. Mehter. Mehter, Kehter də bu onun təmizləyəndi. Deyir, Mehterçi gedib nuxtə qalıb Kehter əlində. İndi bir o hesabı gedib deyir, nuxtə qalıb Kehter əlində. Yəni, oranın o atın o kəsafət işlərini təmizləyən əlində. Dedim, Qasım müəllim, xeyli ola. Siz şoförlüçılıqdan gəlib çıxmışsınız, zavod sahibi olmuşsunuz. Qasım Zeynalov. Bəli. Mən ona həyət aldım, ev aldım, maşın aldım. O indi nə işlə məşğuldur ki, Bakıda Rasim Zeynalov? Mənim heç xəbərim yoxdur, işim yoxdur. Da ona hesab lazım deyil ki, o Kemalettin ki, ona əmr eləyib ki, ged oranı bu işi görsat, məhkəməyə dəstur verib, bu iş sənədləri çör, bunun adına, onun adına filan filan. O qədər ki, pul yetişibdir, o işləməsə dönərəcən yesə onu görər. Bəli, siz Naxçıvanlısınız? Bəli. Naxçıvanlısınız siz? Mən Təbriz uşağıyam Naxçıvanlı, deyiləm qardaş. Danışıq ləhcəniz Naxçıvan ləhcəsini oxşadır. Biz elə bir millət o fərq eləməz ki, Naxçıvandır, Təbrizdir, Azərbaycandır. Biz bir millət o da, mən ona gəlmişəm. Mən ona gəlmişdim düzəltmaqdan ötür. Və elə mən Almandan durub gəlmişdim, Azərbaycan mənim öz ölkəmdir. Gəlmişdim oraya düzəldən. Da bilmirdim ki, pərdənin arxasında ayrı bir məsailələr vardı. Hələ indiyəcən millət bunu düşünməyibdi ki, İlham Əliyevda bir şey yoxdur, pərdənin dalısında ayrı bir məsailələr vardı, ayrı işlər vardı. Vəli bunun əli ilə görülür. Hələ istəmirəm indi keçəm bu pərdələrə. Naxçıvanla Təbrizin o qədər fasiləsi yoxdur, elə bir... Yaxındır, elə bir ölkə yox. Xidmət sərz edeyim ki, bunlar gördüm ki, axırda olan dəyidir. Həqiqətən mən istəmirdim şikayət eləyəm. Neçə dəfə də mən bu 4-5-ci dəfədir sizin televiziyonda çıxış edirəm, vəxtinizi alıram, millətin vəxtini alıram. İstəmirdim ki, şikayət edəyəm ki, çəksin bura. Vəkilə pul verəm, bir dənə vəkilin məktub yazmağa ki, yazır, 2500 min pound pul istəyir yazmağa İngiltərədə. Mən Amerikadan şirkəti Winston 1-ci Demək olar ki, lawyer firmasıdır. İndi tazalıqda elə bir 2000-cinə geçibdir, 1000-cisindən. 96 ölkədə 19 min vəkili vardı. Aha. 96 ölkədə. Xidmət sərz edeyim ki, bu bir belə bir şirkətdir. İndiyəcən məhkəmələrdə bunun utuzma, məsələn, yarım faiz olubdur. Məsələn, heç demək olar ki, utuzmaq bunun hökmündə yoxdur bu firma. Yəni, sizin işinizi götürən vəkil firmasından, vəkil bürosundan söhbət. Bəli, bəli, bəli. Əsası bunun Amerikadır. 96 ölkədə bunun nümayəndəliyi vardı. Əz cümlə Ləndəndə də vardı. Ləndəndə. Bu vəkillər, siz ora müraciət eləyəndə, həmin o vəkillər bürosu, sizin əlinizdə olan sənədlərin hamısını araşdırdılar, baxdılar və hesab elədilər ki, siz qazana bilərsiniz bu iş, eləmi? Sən 100%. Çünki bu litigation ki, giribdir bu işin içinə, İlham müəllim, ayı Mehdi Qərəbinin adını eşitsə, Mehdi Qərəbinin özü 17 il məhkəmə sədri olubdur, ICC-nin. Aha. Sonra oradan işdən çıxıbdır, özünə işdə iş qoyubdur. Bu insan, yəni məhkəməsidir da, həmin dünya məhkəməsi ki, biz indi şikayət eləmişik, bu 17 il oranı idarə edib, özü çıxıb iş görüb, bu bir ay bizim işlərə baxdı, hətta ona yetirdi ki, dedi İlham Əliyev, bu imzanı ki, bura qoyubdi, mən bunu prezidentlikdən sayacağım yerə, salacağım yəni. Həqqi yoxdur bunun da prezident olsun. İndi məhkəmə yazıbdı ki, İlham Əliyev Kemalettin, Arif Paşayev, Mehriban Əliyev özü gərək gələdi adı qaha. Vəkil qəbul eləməyəcəklar. Dəlili nə mənədir? Dəlili odur ki, bunlar dövlət adamı idi, əqləri yoxdur ki, bunların şəxsi iş görsünlər, şəxsi iş qoysunlar. Da o məhkəmənin xəbəri yoxdur ki, baba, bunun
pulları ilə qızları ləndəni alıblar. Millət acından ölür. Bunun qızları ləndəni alıb. Ləndən zənnedir dünyanın yarısını alıbdı. Bu çox əcib bir məsaildir. Ha, bu dünyada kloptokrasi deyirlər. Kloptokrasi dövlətlər həmişə bu cüsünədirlər. Gəlirlər, ya məndən varsan, ya yoxsan. Əgər məndən varsan, məmləkəti çalçap. Neyini sən elə? Məndən yoxsan, ya həbsidəsən, ya dışarıdasan, eşikdəsən. İçəridə haqqın yoxdur danışasan. Milləti bu halda saxlayıbdır. Millət elə fəqət yemaq çörəyi versin, ölməsin millət bu millət. Amma bunu da sizə Qənimət bəy, mən deyim ki, mən bu pulu alacağam bu Azərbaycandan. Bu millətin özünə xərcləyəm, sizə söz verirəm mən. Bu pulu alacağam, vəkil, əman ki, bunu çıxardıbdır 965 milyon dolar faizi ilə, zadi ilə mənim bütün yerlərimi, Ayna Sultandı, Gülçülük Salxozudu, Sox Zavodudu, Kaspiyen Fişdi, hətta deniz özüdür, bunun denizdə haqqı yoxudur nəxt çıxasın, deniz mənim ixtiyarım deydi. Bu denizi vermişdi balıqçılıq üçün, nə ki nəxt üçün nəxt çıxasın. Nəxt çıxatdı, bütün balıqları öldürdü. Əgər mən qalsaydım orada yine bankrot olmuşdum. Çünki balıq qalmayıbdı ki Azərbaycanda. Mən istəmirəm 1000 dolara toxunam, işim yoxdur onlarla. Fəqət bunu xidmət sərz edeyim ki, vəkil dedi ki, mən bu imzası ilə bunu prezidentlikdən salacağam. Çünki özü gələndən sonra ki, %100 məhkum olacaqdı. Çünki bunun ayrı bir əlində, indi gedəcək bir dənə vəkil tutacaq da, gələk gedə bir dənə vəkil tuta mənim vəkilimin qabağında. Vəkil deyəcək, qardaş, sənin nə dokumentun vardı ki, buranı baharı tikməyib, sən tikməsən. Amma İlham Əliyev getməz axı o məhkəməyə. Adam getməz ki, adamı zorla apararlar. Bəy, prezident də onun diplomatik toxunulmazlığı var, plan var. İcazə buyurun, bəzi nöqtələrdə diplomatikdə bir nöqtələr vardı. Məhkəmə yazandan sonra o diplomatik nöqtələr aradan gedirdi, silinirdi. Ya gələk gedə, ya məhkum ola. Eləyə bilər getməsin. Getməsə məhkum olacaq. Yəni pulu verməlidir də, məhkum olmaq yanında, cərməni ödəməlidir. Bəli, məhkum oldu, ona beylib sadə eləyəcək. Beylib məlisi budur ki, yəni bunun bütün soqqardı, dünyada nə mənə bunun evləri var, hansı partlarda vəkillər hidudu 6 ayda əlləşirlər bunları çıxasınlar. Ki, bu harada pulları var, Malta bankıdı, soqqardı, bütün samaliyyotlardı ki, uçuru, gəlirdi. Də uçdu, ləndəndən qalxanmaz, ya ayrı ölkədən qalxanmaz. Ələn qoyacaqlar. Hədə Silikvey bunların indi Azal dövlətindir. Azala yəqin ki, qoyaya bilməzlər. Amma Silikvey ailə şirkətdir. Silikveydən... Yəni dövlətin nə mənə Azərbaycandan dışarıda pulu vardı, ona əl qoyacaqlar. Ya da ki, özü gələ məhkəməyə də deyək ki, Liza Bahari yalandan deyirik. Buranı mən dikmişəm. Deyəcək dokumentu ver. Zavodlardan soruşublar. Tamamı zavodlardan. Ki, bu dəzgahları sizdən kim alıbdı? Hamısı yazıb, biz baharı ilə tərəf, baharı pulun verib, baharı alıb. Hə, deməli, o dəzgahları, avadanlıqları, maşınları ki, siz müxtəlif ölkələrdən almışdınız. Bəli. Deməli, Londonda bütün bunların hamısı araşdırılıb, müqavilələr, planlar təsdiq olunub. Bəli, bəli, bəli. Bütün Almaniyadı, Japondı, Tayvandı, hamısı yazıblar ki, biz bu dəzgahları satmışıq baharıya Kaspiyan pişə, pulun almışıq, baharını tanırıq, ayrı adam tanımırıq. Bütün o saxtumanlı ki, kontraktor var idi, ondan kontrakt bağlamışdımız, zalları tiksin, onlar yazıblar, biz bahardan pul almışıq, burada pul almışıq, burada almışıq, bu çəkinən, bununla, bu bankla, bunları bahardan almışıq. Bütün banklar ki, komers bank idi, onun ekanter var idi, hər kəsin pulu, hududu 100 milyondan turnover oyana geçdi, ona ekanter qoyarlar. Yəni, məxsus bankıda ona adam qoyarlar bir nəfər. O bankın adam olar, fəqət bu adam işin görür. Ayrıca mühasib, ayrıca mühasib ayrarlar da. Mühasib bən. Mənim orada 3 tane mühasibim var idi. O 3 tane mühasib şahid gözü. Ki, bu pulları, bəli, baharı bəy gətiribdir, bu da yollayıb, bu da yollamışıq, bu işləri görmüşüm.
Sonra bir o ben Yani sizin Commerzbank'ta hesabınızda 300 milyondan artık pul olur da yoksa. benim hesabımda 600-700 milyon, 1 milyardı da getirip eləbəxtləri olub deyim. Bəli, milyardı da getirip. Bəzi Dubai'de hesapları vardı ki 3 milyardı getirip, 3 milyar doları getirdi. Bunun bu işe aidiyyəti yoxdur. Mən biznesmenəm, beynəlmiləli, international biznesmenəm mən. O pullar ki, fəqət Kaspiyen fişə gedib deyib, bir dənə bankdan gedibdi xoşbəxtanə. O bankda da ekanterlər şahiddirlər ki, yazıblar, veriblər vəkilə ki, biz şahidik ki, Bahari Bey bu şirkətlə, bu dəzgahları, bunu alıbdı Kaspiyen fişə. İlham Əliyevin əlində nə mənə var? Kemalettin əlində nə mənə var? Ertuğrul'un əlində nə mənə var? Ali Paşayevin əlində nə mənə var? Yeri Heç zat gəlmişken onlara toxunacağıq indi. Bu Əhədpur Mənulşöhr Xanegah. Sizdə bir məlumat yoxdur ki, bunu axtarışa veriblər, gizlənir, eləyir hardasa. Bəli, Ertuğrul cərəyanı mən istəmirəm özgənin həyatına qarışa, Yox, özüm də. həyatla işimiz yoxdur. Konkret işlərlə bağlı. Bəli, işlərlə bağlı bunun Maltada əli vardı. O xəbərnigarlar ki ölübdü, Bilat Ayə Ənsarı vardı oranın müdiri, oranı tutublar. O orada Amerika'da bizim vəkil gedib dadıqahta danışıb onunla. Her zadı danışıb, yetişib. O yazıbdı ki, pul bizimki deyildi, Azərbaycan dövlətinkiydi, Ertuğrul'un əlindən dolanırdı pullar burada. Malta'daki Pilatus Bank'ta olan Bəli, pul, bəli, bəli. yani bankın Amerika'da saklanılan, hapsedilen müdürü deyir ki, bu Azerbaycan'ın puluydu, öyle mi? Bəli, bu ne indi CIA'di, FBI'di, hamısı Ertuğrul dalısındadır, axtarışıqdadır. Ertuğrul Ardalı ki, Məndən soruşmayın da, gəlin mənim, icazə buyursunuz məndən Yo, soruşmayın. ben demirəm ki parmağınızı tuşlayıb deyəsiz ki falan yerdədir. Yani Azerbaycan'da da yoksa değil. Yer küləsindədir. Xoşbəxtlikdən indi son zamanlar açığı başqa səyyarələrə də insanları göndərirlər. Birdən adam məsələn Mars'a gidə bilər, Ay'a gidə Hələ bilər. onun, o Ertuğrul'un cüzü çarpmıyor. Ertuğrul uşaq kesin olarak. Uşaq olmasaydı o işleri görməzdi ki puldan ötür bir dənə, iki dənə ailə aradan gedəydi. Xəbərnigar. Xəbərnigar hemen xəbər deyən öldürəydilər. Müxbir yani Muxbir bəli. izleyicilere izah edeyim ki demeli İran'da müxbirə xəbərnigar deyirlər. Bəli. Fars dilində zaten O xəbərnigar. aya ağlı fikri, o hatta yetişeydi ki ağlı olaydı, onun bu gördüğü işleriyle iki tane muhbir ölmezdi. Bakın Bizim üzül belki istəyirəm. Burada maraqlı bir şey yaranır. İcazə buyurun, Ne buyurun, Gənimət Bey, buyurun. bunu deyim. Vəkil gedibdi, bunun ailələriyle danışıbdı, bu muhbiri. Uşaqları qalıbdı, nə vəziyyətdə, nə cür, nə üçün, pul üçün. İlham müəllim, pul görmüyüb ləvi. Dünyanın yarısının pulu səndədir də, Azərbaycan əhalisində yetişəcədir. Sən almışsan 50 və minmişsən, atı sürürsən. Pulu neyini yiyəcəksən? Dünya səninkidir. Axı da burada adam öldürmək, adam kəsmək, tutmaq, basmaq o ayə Ənsarı bunların hamısını lova veribdir. İlham Əliyevin özünün xəbəri yoxdur. Mən bilirsiniz nəyi soruşacaqdım. Yəni Bəli. sizdə belə bir məlumat varmı ki, həmin Maltalı jurnalistin ölümündə Azərbaycandan şübhələr var? Şübhələr var. Bəli, deyiblər, yazıblar, vardı. Bəs ona görə Ertuğrul axtarışıqdadır. Ha, bu Yani jurnalist Ertuğrul indi ayağını işiye koyabilmez. Ayrı pasportla gezir dünyada. Ama onun İsveçre'de bence körü onun körü neyi var orada fabrikası var İsveçre'de. Olay ki etti şimdi dağılısı zaman. Ganimet be. İndi iş çönüptü. Külü fabrikaları zadı gedibdi. İndi Ertuğrul fakat canını saklasa böyük adamdı. Kütü tutmayana bilərsin. Tutsalar 100 ildən oyuna zindan. Hepsi belə tapar bilərsin. Ama tutsalar bu uzun illərdir İlham Əliyevlə bir yerdə, Kemalettin Heydarovla bir yerdə işləyib, eyni işləri görüblər. Tutsalar yəqin onların da haqqında hansısa məlumatları öyrənəcəklər. Kemal'in adı gelecekti indi Aliye. Kemal'in indi adı gelecekti Aliye.
ki bu xəbərnigarlar nə cür öldü, nə cür ölmədi, bütün hamısında xəbərləri vardı. Sizin telefonunuz zəng Alo. geldi, ha? Açıldı, açıldı. Telefonunuz zəng gelmişti yəqin, onda görüntü de Deyirəm onun. ki, əgər indi bu cərəyanlar açılsa, qəzetlər 10 gündən sonra ROCCRP vardı dünyada, Corruption Bəli, Kumpani. bəli. Yani, bu suya yok. Əlbəttə, Herkes əlbəttə büyük. dünyada corruption eder. Yani blandırı, pul yuvar, pul oğurlar, onların haberleri vardı. Çok çok enteresan idi bunlara. 3 ay düştüler benim dalımdan fakat bu ilhamın imzasını alsınlar benden. Vermədiniz. Vermedim. Dahilde gördüm ilham durup benden kelle kelleye. Dedim kardeşim hamminle kelle kelleye durma olmaz. Ama ben hatırlayıram ki o imzanı biz efirde vermişik. 2 yıl evvel. Güllem vermişsiniz. Heh. Ben de verdim ahirde. Ben de verdim bu hafta çap edecekler hamısı. Şimdi bütün Amerika'nın gazetelerdi, Spiegel'di, New York Times'ıydı. Şimdi ad vermeyeceğim. İcazı verin, gelen hafta göreceksiniz. Tabii. Her zattan A'dan Z'den zan yazacaklar. Ki neyini ipler dünyada, harda ev alıplar, Mehriban İlham Kemalettin ne tür kasbiyen bir şey sattı Mehriban Hanım'a. Mehriban Hanım'ın da yakışı bir şeye. O bedbektin haberi yoktu İsa'dan. O kabahtan vakıen ne o karhanada işlirdi, ne pula katışırdı, ne işe katışırdı. Onun İsa'dan haberi yoktu. Ama İlham siyasetinden gücü fırlattı. O kadar oynattı beni ki onun da ayağını soktu içeriye. Mehriban Hanım'ı da çağıracaklar da adı kaha. Gerek şeyde cevap verin. Ha, yani həmin sənədlərdə Mehriban Əliyevan da adı var məhkəmə sənədlərində. Bəli 96 səfə, indi 36 səfəsini yollayıblar. Geçen hafta. Yani 4 seşem, indi e-mail ile yollayıblar olan elindedir. Veli İkinci gün diyeti yetirəcəkdi Ədliyyə Nazirliğine. Hemen hala onu sükürdü, bolov vırıblar, görəcəkdi, yox arbitördü, ondan sonra pulları veriblər, təmri batil ediblər, vəkillər də imzalayıblər, üç tane böyüklərim, dünyanın böyük vəkilləri imzalayıbdır. Bildim Bahar Bey, bakın burada ben de elimde olan senette ki sizin derhal da mahkeme senetlerdi. Burada 3 nəfərin adı var. İlham Əliyev baş tarafta da. Ola bilsin senedin o bir sitelerine bakmağa imkanım olmayıb. Fikret Məmmədov, demeli Ədliyyə Naziri, bir de Azerbaycan'ın İngiltere'deki sefiri Tahir Tağızadə. Tahir Tağızadə'nin adı bura necə girib? Onun bu işlere bir karşılığı var mı? Ona ne aidiyyatı var ki? Dünyanın kanunu da her ülkeden şikayet gider, bir üzün kopsun yollarlar səfirliğe, ki cereyanda olsun. Sabah İlham desem mənə yetişməyibdi ya bir ayrı bir problemler çıxıb, səfirdən imzalıblar ki, bəli bu məhkəmənin kağızları mən filan tarixdə təhvil almışam. Ha, yani Məhkəmə ama bu Caspian Fish ve diğer emlak olaylarına Tahir Tağzade'nin birbaşa aidiyeti yok değil mi? Xeyr, o aidiyyəti yoxdur onun, xeyr. O fakat səfirdir, iş yoxdur onun. Onun nə 1 dolar ona pul yetişibdi, Bəli. ayda qizadiyə, nə bu işə qatışıbdı. Günahdaxı adam öz gəlində altından Tabii de. danışır. Ve ay... Ha, buyurun, buyurun. Fakat bu işin içinde əvvəlcə İlham müəllim var idi, Kemalettin var idi. Ki Kemalettin dedim de məni çağırdı ora. Dedi ki gel hesap kitabımızı görək kardeş kimi geçinək ki gittim orada mənə dedi ki get İlhamın əleyhinə şikayet elə mən de köməklik elə Aha. deyə bu dedim kardeş sen İlhanı Seyid Əli əleyhinə tutma özümü müşkülüm var göz özüm müşkülü həll elə mən qatışmadım bu işe Kemalettin müəllim idi bir de Ertuğrul Xanıqah idi üçün adı vardı Veli sonra ki Kemalettin götürdü zavodu, bağışladı Mehriban müəllimə. Oradan Mehriban xanımın da adı girdi içəriyə, Arif Paşayevin de adı girdi içəriyə, bütün ailənin adı girdi içəriyə. Xülasə bunu deyim xidmət sizə. Hamsanın adı Arif Paşayevin.
üzərində Bəli, qalıb. Adi Paşayev də Kaspiyan Pişin tərəfindən girib içəri. Amma Arif Axı, Paşayev Qənimət müəllim, nəcis ola bilər, sənədlər mənim əlimdə durur. Dokumentlər, əsl orijinal sənədlər. Mənim fabrikamı ki, dələ satalı ölü adamın adını. Axı, belə dünyada bir qanun ola, belə bir iş ola. Azərbaycan da dünyanın bir tərəfindədir. Siz demişsiniz ki, Əhədpur yer kürəsində yaşayır. Onlar da yer kürəsində bir yerdə yaşayırlar və görürsünüz ki, eləyə bilirlər. Yəni, bir ölünün adına sənədləşdirə bilirlər. Amma mən bildiyimə görə Kaspiyan fişi sonradan verdilər. Deyəsən, İlham Əliyevin kürəkən... Mehriban. Yox, dəyişildi, kürəkənə verdilər Mehriban xama, qatdılar, qatışdırdılar. Onların da adı gəldi ki, Aliyyə. Çox calibdir. Ah, Kürəkən burada nə kərədir? Yazıq Kürəkən nəsə xəbəri yoxdur Qasbiyyəm işdə. Elə bir padarka veriblər biləsinə, toy gecəsi ya qonaqlıq gecəsi. Da o bilmirdi ki, o orluq malı götürüblər padarka veriblər. Sabah bu tutulsa, bu onun da yakildədir. Bahar bəy, sizin ən sonda bu məhkəmə ki, siz müraciət elədiyiniz, bu işlər orada araşdırılır. Siz tərəfdən vəkillər var, məktublaşırlar. Siz özünüz şəxsən Azərbaycan tərəfdən İlham Əliyevlə və yaxud onun çevrəsində olan adamlardan, ola bilər ki, məsələn, Altay Həsənov ya Arif Paşayev, bu adamların hər hansı biri ilə əlaqə saxladınız mı? Bəli, çox elə gündəli əlaqədəydik. Yox, bu iş məhkəməyə götürüləndən sonra. Bəli. İş məhkəməyə götürüləndən sonra. Yox, yox, məhkəməyə də o iş dedi ki, İstikan düşüb sınmasın. Sınandan sonra danışmağın faydası yoxdur ki. Və əvvəlcə məhkəməyə götürülənə qədər siz bunlar... Götürülənə qədər, bəli, mən danışırdım. Hətta Kemala deydim, əqlə gəl, əqlin olsun. Sən iki dənə uşağın ləndəndə yaşırı, sabahlarım onları tutacaqlar, deyəcəklər bu pulları haradan gətirmirsən. Və o da İlham müəllimin qızları... Ki, gülüsüzdə evləri alıblar, 64 milyona qazetlər yazdırdılar, yazdılar, elədilər. O, üzə çıxanı odur da, bu yəqin başqa yerlərdə də var hər halda. Bəli. Üzə çıxanı odur, ola bilsin. Bəli, baba, üzə çıxanı odur bir dənəsi. Nə qədər 50 dənədən çox. Dubeydə Əhədpurun bir dənə qərdəşi vardı, mən onda Ərəbiyyən kanal palmıları mən dikirdim. Palmıları mən dikmişəm, Ərəbiyyən kanal palmı. Mən... Hansı palmları? Palma Cümeyra? Cümeyra palmları, bəli, onların nəxş planlarını da mən vermişəm, şübələrini də mən çıxmışam. Daivo Komuho ilə mən şərik idim, Daivo kumpanısı var ha, mən Daivo ilə şərik idim. Mənim bir dənə şəriklərimin biri Daivo-di orada. Ərəbiyyən kanaldi ki, palmı yek, palmı da Cümeyra biti yek, da onun arasında ki, kanal gedirik, o kanalı mən çıxmışam. Bütün dəzgahları mən gətmişəm. 14 milyard yarım projeydi, 14,5 milyard dolar projeydi, mənimkiydi. Komho var idi, Komho ilə Daivo 49 dərsədi idi, kəsiri mənimkiydi. Amma hər halda bizimkilərin Palm Jumeirada da xeyli mülkləri var. Bəli, bəli. Qənimət bəy, mən sərz edeyim, bu dünyada birinin bir tümən əqli var. O əqil bu dəyə ki, deyim, məsələn, çox prezidentdən də pulu vardı, amma əqilləri yoxdur. Bilirsiniz niyə? O adam ki, biznesməndir, bir tümən pulu var, ya 1 milyon dolar pulu var, bunun 100 milyon dolar əqli vardı ki, bu pulu yığıbdı. Çünki öz beyni ilə işləyibdi bunları yığıb, düzəldib yığıbdı. Amma prezidentlər yerdən nəfti çıxardıbdı, pambığı zorla alıb, satıb, qazanıb. Bu fərq edir biznesmənlərinə. Yetişə bildim sözümü? Bəli. Amma biznesmənlər ki, öz əqilləri ilə işləyib deyib, 1 milyon tümən əgər bunun kapitalı var, sərmayası var, bunun 1 milyard dolarlıq əqli vardır ki, bu 1 milyona sahib olubdur. Və əgər mənim ki, Dubeydə fəqət mənim 3 milyard 600 milyon dolar kəş bulunmalıdır ki, vermişəm məhkəllərə. Bu 2009-un söhbətidir. Vermişəm vəkillərə 3 milyard 600 vardı palmıları çıxmışam. Bu adamın qudrəti vardı ki,
İlham sənədir ki, ilhamdan böyüyünün informasiyonunu çıxartdırsın bu dünyada. O RCCP ki, dünyanın korrupsiyonun rəisidir, 3 ay məni axtarırdı fəqət. Mənim dostlarımdan xahiş edirdi ki, onun telefonunu verin, biz danışaq onunla. O imza bizə çox mühümmüdür. Mən axirdə imzanı verəndən sonra məndən çox-çox təşəkkür edərdilər. Və fikir edirəm ki, dadıqlıqdan sonra mən medal alam bunların əlindən. Çünki mən bu korrupsiyonun qabağını almışam dünyada, bu landırının, manilandırının. Bəy, deməli, məhkəməyə təqdim elədiyiniz iddiada 900 dediyiniz kimi 660 milyon dollardır iddianın məbləği, eləmi? 965 milyon dolar 5% ilədir. Məni Ağayı İstepek çox ədib vəkildir. Bu, nabirə bir vəkildir. Vaqən nabirə vəkildir. Nubuqlu bir vəkildir. Bu, bizə ne dedi ki, siz niyə bunu 5%-dən hesablamışsınız? Gedin görün, Azərbaycanda biri pulun qoysa, 5%-dən pul verərlər biləsin, hə? Dedi, siz gələ 20%-dən hesablayasınız. Əgər biz bu pulu gətsəyduq, 20%-dən hesablasəyduq, bu pul gedib çıxacaq 2 milyard yarıma. Bəlkə də 3 milyardı getəcək. Hə, siz 5% qoymuşsunuz. 5%-dən bu pul çıxıb 956 milyon dolara. İllik 5%-dən yəni. İllik 5%-dən, bəli. Çünki bunlar özü qazetlərdə yazıblar, biz ildə 70 milyon dolar ikisə satmışıq. Bunların kotələri yoxudur ki, kotələri mən almışam bunların. Bunlar 70 milyon ikisə satanmazlar ki. Bunlar bilmir ki, Şüvetseriyə yapışacaq bunların yaxasından ki, sən bu bal, bu ikisəni 70 milyonu hardan satmışsan. Şüvetseriyanın prezidenti gəlibdir, dünüb fabrika, mənim fabrikamın içində bir ton... Bir ton olmaz, 800 kilo ikrani balığı kəsirir. Bunlar problemlər məhkəmədə çıxacaq işiyə. Çox-çox böyük dərin məsələlər vardı. Mən indi istəmirəm, açam, ola gedələ özün, olara divar dikələ, səngəl bağlayələ, hazırlayələ. İlham bilmir başında nə bəla vardı. Amma Azərbaycanda yalnız, həmin kvota yalnız Kaspiyan fişə verilib, yoxsa başqa istehsal sahələri də var. Mən bildiyimə görə, məsələn, Mingəçevirdə də kürü nəyi var, ikraz da buldu. Xeyr, bunlar hamısı Kaspiyan fişin altında idi. Bunlar hamısı orada kürünü tuxum yetirməkdir, Kaspiyan fişin altında idi. Xəzər denizi sadəcə mənim əlimdə yazı vardı. Fəqət Kaspiyan fişin həqqi vardır. Balıq tutsun, balıq satsın, kota alsın, bu işlər görsün. Ki, mütəəssifanə, bir saat açılmağa qalmışdan mafiya gəldi, mən oradan çıxartdı. O fikir elədi, mən oradan çıxardıbdı. Da bilmir ki, mən onu oradan çıxardacaqam. Bunu mən sizə söz verirəm kişi kimi. Baxaq görək, bu mən oradan çıxardıbdı. Ya mən bunu oradan çıxardacağım. Haradan yəni? Burası... Kaspiyan fişdən mi, yoxsa Azərbaycandan mı? Kaspiyan fişdən. Yox, yox, yox. O məni Kaspiyan fişdən çıxardıbdı. Mən məhkəmə əliyinə qanuni bunu Azərbaycandan çıxardacağım. İlham Əliyevi. Baxaq şöraq da. Siz, mən ölü siz diri. Bunlar məni çox təhdid ediblər ki, filan yerdə öldürürük, Maltanın filan yeri kimin öldürürük filan, demişəm, gedi kimin danışsan, sən yadından çıxmasın, Bakıya gələndə cırıq palto ilə gəlmirsən. Əli insan sənə palto alıbdı, veribdi. Əli insan səni evində saxlayıbdı. Əli İnsanov. Əli İnsanov bunu evində saxlayıbdı. Əli İnsanov taza zindandan çıxıbdı. Əli İnsan söhbət elərdi. Bizim, mənim yoldaşlarım vardı, sonra onun... Cibinə narkotik qoyublar, tutublar, salıblar zindana, bizim hesabda alırdı. O Əlin İnsanovdan bir yerdə idi. Əlin İnsanov söhbət edib ki, bunlar dədəsi Heydər Əliyov qiymət bilən adamıdır. Adam gələ Hərzadə Həqqinə danışa. Moskovda olanda, Kremlində çıxıbdı, gəlibdi ki, kommunistlik dağılıbdı. İlhamın əynində palto, cırıq palto ilə gəlibdi Bakıya, Nəxçıvana. Nəxtuvanda mən getmişəm Heydər Əliyovun cibinə 100 min dolar pul qoymuşam, köməklik eləmişəm. Mən, məni bahadır.
Hələ Naxçıvanda olanda hələ. Naxçıvanda olanda getdim, gördüm ki, patonu salıbdı kürsünün altına, bir daha da işıq yandırıb. Dedim, ey müəllim, burada nə gəlirsiniz siz filan filan, Azərbaycanın sizə ehtiyacı vardı. Siz gələk gedəsiniz, siz elmili bir adamsınız, vaqiyən siyasətçi bir adamıdır o. O qalsaydı İlham bu işləri görməzdi. Əgər atası qalsaydı qoymazdı bu işlər gəlsin qabağa. Bir dənə mənim oradakı başıma bu oyun gəldi, Pərvizin başına oyun gəldi, o birisinin başına bu oyun gəldi. Azərbaycanın manatı 0-8-dən gəldi, getdi 1-8-da, 1-80-a. Siz bilirsiniz bunun mənisi yana mənə. Hələ o bülmüş kötəyi hardan yiyibdi. Pərviz kimdir? Paulo Pərviz mi? Bəli, Pahalı Pərviz, Ona bəli. neylədilər ki? O mən Zihiyat Rezidensi sattı getdi. Əllərindən nə mənə gəlib qulağını eləyiblər daha. Lazım deyil, mən Özgənin sözünü burada danışam. Hər kəsə bunlar gücü çatıbdı, bunlardan dəydi, vırıblar biləsin. İndi səfir mənə deyir ki, siz, yəni mənim vəkilimlə gediblər, danışıblar bunlar ikisi, kağız yazıbdı. Bizim vəkil elə belə vəkil deyil, hamısından şəhadət alıbdı. Ki bəli, yarım saat qalmış, mən getdim Bahariyə dedim, Dövlət Azərbaycan gizli idarə mənə deyib ki, bu qalsa burada bunu öldürəcək, çıxsın, getsin. Və buna bəsdir. Dadqaha bəsdir bu. İranın o zaman Bakıda olan səfiri belə bir kağız verib, elə mi? Təhlilini bəli. Bu buna bəsdir. Yetər. Ayrı bir şey lazım deyil. Bu yetər. Baxın, Ağay Bahar, bütün bu müddət ərzində İran dövləti sizin Azərbaycanda batmış, hər halda siz İran vətəndaşısınız, batmış və yaxud batırılmış bu biznesinizin müdafiəsi ilə bağlı heç bir iş görmədi mi? Valla, həqiqəti xəbər alsanız, mən istəmirdim ki, iki dövlət gitsin, mənə görə araları pis olsun. İran niyə çox köməkdir elədi, sağ olsun, mən minnətdaram, təşəkkür edirəm. Parlamandan kağız yazdılar, parlamanın əhalisi bütün kağız yazdı ki, vəkil onları alıb saxlayıbdı. Hörmətli səfirimiz Ay Cahangirzadə, çox təşəkkür edirəm biləsinlər, çox-çox təşəkkür edirəm. Çox-çox köməklik eləyibdi, məni rahnamalıq eləyibdi. Bizim WhatsApp-da bundan təmasımız vardı və vaqiyən ürəkdən təşəkkür edirəm, məni rahnamalıq eləyibdi. Mən bəli o həddəcən getdim ki, bu pərdə yırtılmasın. Bu pərdə qalsın iki dənə dövlətin arasında. Yəni Bir nəfər mənə yazır ki, Heydər Əliyevə pul verməkdə çox böyük səhv eləmisiniz. Sizin kimi adamlar ona pul verib salıblar Azərbaycanın üstünə, axırda da özünüz düşübsünüz quyuya. Yox, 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 yox. İcazə buyurun, o insana mən cavabım verim. Buyurun. Azərbaycan, o zamanki Azərbaycan o vəziyyətdə idi. Bu insanın ya sinni kiçikdi, ya cavandı, gənc idi. Əgər yaşlı da olsa, yaxdı siyasəti bilmir. O zamanki Heydər Əliyev gəldi iş üstünə, biz ona kömək elədik, gəldi iş üstünə. Vaqiyən Azərbaycanı yığdı bir yerə o, Heydər Əliyev. Yəni Azərbaycan olmuşdu təvaifi. Bir tərəfdən bir dənə çaqqı keş var idi. Bir tərəfdən ad vermirəm. Bir nəfər əsləhə getmişdi, gecə xalqın namusuna təcavüz edirdi. Bir nəfər oyandan 10 dənə özünə qoşun yığmışdı, gecə soyğunçuluq edirdi. Hamı özünə şahlıq edirdi. Heydər müəllim gələndən sonra bunlar hamısı yığışıldı. Amma İndi daha pisti həmin dediyiniz məsələlər. İndi insanlar bəli, indi daha pisti dediyiniz məsələlər. İndi insanları küçədə İcazə buyurun vurmaq deyirəm axı, icazə buyurun. Təəssüflər olsun ki, Heydər müəllim öldü. Şimdi kefaf eləmədi. Yerinə nadanlar gəldi iş üstünə. Nadanı hər tərəfdən oxusuz nadandı fars dilində. Nadanı da sağdan oxusan nadan deyil, soldan da oxusan nadandı yazıda. Nadan adam gəldi iş üstünə, mən ölkənin vəziyyəti belə olar. Bir ölkə ki başlandı və neft ola, qaz ola, qızıl ola, uraniyum ola, mədən ola, pambıq ola, hər zat özdə bir nəfərinki ola, bəllidir bu ölkənin vəziyyəti necə olacaq. Buna cavab yoxdur.
Buna deyirlər kleptokrasi məmləkət. Kleptokrasi da yəni sən fəqət danışma, bir tikə çörək ye, təmizlət, işin təmizləmə vaxtı ayrı bir işin yoxundur. Get danışma, danışsan ya yerin həbsidir, ya öldürmə vaxtı, ya dişarıdır. Məgər siz öz qənimət mənim kiçik adamsınız. Məgər sizin əqliniz, fərasətiniz, huşunuz kiçik insansınız. Mən o gün sizin barəzdə bir 3-4 tane dostuna danışırdım. Fəqət sizin bir tane siyasətinizin üstündə danışırdılar. Deyirdi ki, Çerçil'i görün, qənimət müəllimi görün. Eyni bu tür bir Maşallah. siyasət. Maşallah. Yok bey, ben de İndi siz siyasetim. harda? İndi siz hardasınız, qənimət müəllim? Siz Fransa'da. gəl məmləkət. Siz indi gəl məmləkəti düzəldəydiniz. Siz məmləkətin içində olaydınız. Güzel. Hardasınız indi siz fikirləşin görün. Azerbaycan'da çoxlu sayda insanlar muhacirete mecbur Mən bunu edildiler. sizin üzünüzə demirəm ha. Yok, Həqiqət ben sizə düşmən olsun. siyasetle meşgul değilim. Açıkçası benim işim jurnalist kadı. Yox, Ama Qənimət müəllim, siyasət söhbəti deyildi. Sizin əqlinizdən söhbət edildi. Huşunuzdan. Azərbaycanda bir nəfər çıxıb ki, sizin kimin gəlsin, haqqıdan difa eləsin deyəcəm. Çıxıb de, görsədin görün mənə. Var, adamlar var. İndi hərə öz imkanları daxilində bacardığı qədər müqavimət göstərənlər də çoxdur. Mübarizə aparanlar da Vardı. çoxdur. Bəli, var. Bəli, siz o Ama adamlar hamısına qarşı İlham Əliyevin hökumətinin çox ciddi təqibləri var. Elə mənə qarşı da var, başqalarına qarşı da var. Ama söz bunda değil, bey. Bir Altay Həsənov, məsələn, indi bilirsiniz ki, bu Altay Həsənov Azərbaycanda faktiki olaraq ikinci və yaxud üçüncü səlahiyyətli adamdır. Bu da mı sizə heç olmasa bir əlaqə yaradıb istəmədi ki, bu məsələ sakitcə həll olunsun? Bunlar o cür ki, mənim həqiqəti sizə deyim, çox güclü dostlarım vardı. Çox-çox güclü dostlarım vardı Amerikadan, İngilistandan. Bunlar adamları var da içəridə Azərbaycanda. Onlarla təmasdadırlar, danışırlar, elirlər. Bunlar ilhamı kırıxdırdılar. İlham müəllim qoymayaydılar, iş çatıydı bura. İlham gərək bu otu elə əvvəl gün xəfəliyəydi. İndi ot gələn həftə yox, o bir həftə Azərbaycanın bu həmanki ot çıxıbdı, dünyanı tutacaqdı. Yəni, harda Azərbaycanın malı var, sərvəti var, yəni bir məsaili vardı, onu tutacaq, yandıracaqdı. Bunu kim elədi? Bunu da həmin adamlar elədi. Getdi ama dedi ki bu eləyə bilməz, bunun gücü çatmaz. Bu pul 9 milyon, 10 milyon pondu. Dadı pul bırakamaz, vəkillərə pul bırakamaz. Ha, yani Şikayət edəsin. önceden mahkemeye vekillere sizin bu kadar tekrarını çıkırdı. Yani 9 milyon falan. Çox çıxıb deyim, mənim deyəcəm 18 milyon, 19 milyon vəkillər pul xərcləyiblər. Deyəcəm. Çox çıxıb deyim, hələ bunu hesablasız get gəl xərci. Məsələn bu ORCCP-nin dalısıdan get, onu Maltiya adam yolla, onu təqib eləsin, o birisi işini təqib eləsin. Filan yerdən adam yolla, bunun kızı orada neynir, kiminlə gəzir, kiminlə dolanır, kiminlə neynir. Bunlar hamısı pula baxırlar, bunlar hamısı belə de. Bizde elə sənədlər vardı ki, mən fikir eləmiş, Azərbaycanın gizli idarəsində sən ola bilməz bu sənəddə. Bu sənədlər hamısı çıxacaq eşiğe. Deməli, 2 ay bildiyim qədər bu göndərilən sənəddə 2 ay zaman verilir. Bu 2 ay nədən ötürü verilib? Məhkəməyə gəlmək üçün, yoxsa iddianı təsdiq eləmək üçün, yoxsa apellyasiya Bu üçün? 2 ayın mənası budur ki, əqlə gəlsin, gəlsin, otursun, bu otu bir cülü ona geçsin. Aa. Əqlə gəlsin, yine deyirəm. Əqlə gəlsin. Gəlsin bu otu geçsin. Əqlə gəlməsə Azərbaycanı bu çox pis vəziyyətə qoyacaq dünyada. Ama zaten bunların adları bey çok çıkıp da müxtəlif məsələn gazetlerde, televizyalarda, müxtəlif araşdırmalarda İlham Əliyevin ve ailə üzvlərinin olduqca büyük məbləğlərdə ölçülən korrupsiya əməlləri üzə çıxıb, ifşa olunub, yazılıb, jurnalist araşdırmaları var.
Elə sizin dediyiniz o beynəlxalq jurnalistlərdir ki, korrupsiyanı araşdırırlar. Onların çoxlu sayda araşdırmaları var. Sanki bunlar SBS-nə dalmırlar bu cür araşdırmaları. Axı, bilirsiniz nə var? Kriptokrasi gərək mütaliə eləyəsiniz. Sizin əlbəttə varızdır, bilirsiniz. O adamlar ki, gücdədir, gözləri kör olar. Qulaqları kar olar, ağızları bağlanar. Bunlar tarix göstəribdir. Qəzzafi, Səddam Hüseyn, ad vermirəm, bu cür, bu cür, bu cür, bu cür. Birdən aylarla görənlər də beva olub. Aman, bunların düzgün deyəcən hamı Məhzadın çıxardıbdır. Vəli bunlar bu cür oyun görməmişdilər ki, İlham dünyada iki yerə imza qoya, İlhamın imzasını görə bilməzsiniz siz. O qədər ki, biz təhqiq eləmişik, İlhamın imzası yoxdur. Bir fəqət Sokarda var bir itişində. Bir dənə də məndə vardı imzası. Sokardakı başqadır, amma sizdəki özəl kommersiya nəyindədir, Bəli, layihədədir. o dövlət ve dövlətdir, o azaddır, özü bilər. Bəli, məndəki elə bir imzadır ki, içində de yazıbdır ki, mən özüm rəisi manilandırıyam. Yəni, mən manilandırıb, yəni bu çirkli pulların yumağının rəisiyəm. Bunu belə yazıb kağızda. Bilmem, yetirə bildim. Bir prezident ki yaza, mənim gəlirimi Azərbaycana gətirməyin, aparın qoyun Almanda bilən hesaba. Bunun mənisi bilirsiniz ya nə mənə? Hə, dəyərli izləyicilərə bir aydınlıq vereyim. Dəyərli izləyicilər, Ağay Bahari'nin bəhs etdiyi həmin sənəddə söhbət ondan gedir ki, Kaspiyan Fiş'də mənfəət bölgüsündən onun payına çatacağı 25%'lik gəlirin Azərbaycan banklarına gətirilməməsi və xarici banklardan hər hansı bir xarici bankda ki, onu əlavə yəqin niyyətlə və yaxud sənədlə razılaşdırıblar. Hər halda başqa bir ölkənin bankında açılmış bank hesabına axıdılması ilə bağlı bir razılaşma sənədi imzalayıb İlham Əliyev özü dövlət məmuru olduğu halda. Yəni Məhəmməd Bahari də onu deyir ki, onu nəzərdə tutaraq deyir ki, faktiki olaraq o imza ilə təsdiq edib ki, mən çirkli pulun yuyulmasına imza atıram bir dövlət məmuru olaraq və hər halda o zamanın prezidenti olan Heydər Əliyevin həm də oğlu olaraq. Heydər Əliyevin oğlu olaraq bəlkə bu işləri görə bilərdi, amma dövlət məmuru olaraq bu işləri görməsi bir qədər qanunsuz uydu. 2 ayın tamamında Ağay Bahari deyək ki, nə İlham Bir qədər, Əliyevdən, qənimət müəllim, bir qədər yox. Bu özü əcaib bir məsələdir. Dadıqaş şok olmuşdu. Məhkəmənin rəisindən ki, biz oturmuşduq, danışırdıq, şok olmuşdu. Ki, nəcə ola bilər ki, bir prezident deyək ki, mənim Azərbaycan ölkəsinin prezidentiyəm, buradan gələn pulu bura gətirməyin, aparın qoyun eşiyə. Bəs onda xarici investorlar nəcib pul gəlir? Sən ki özün prezidentisən, pulu bu bura gətirmirsən, xarici investorlar nəcib bura pul gətirsin? Ona görə ölkə bu hala qalar. Xarici investoru da sizin gününüzə sağırlar da qovalayırlar, pulun alıp qovulur ölkədən. Yox, qənimət bəy, mən sizə söz verirəm. Mən bu pulu bundan alacağam. Yox, Özünə mən pis qayıt. şüphe eləmirəm ki alacaqsınız, amma görün nə qədər zaman itirdiniz. İyi olsun, mühümü deyil. Yaxşıdır, nə qədər qaldıqcan üstünə faiz gəlir. Mühümü deyil, qoyun qalsın, mənim ehtiyacım yoxdur bu pula. Sayğac yazır da orada, sayğac onsuz da yazır. Bəli, saniyə saniyə salırım. Mən bu pulu xərcləyəcəm, demirəm hamısın. Öz qoyduğum pulu faizsiz çıxacağam. Bunu bütün Azərbaycan əhlinə xərcləyəcəm. Biri ki xəstədir, onu yollayacağım xəstəxanaya, birinə. Çox işlər görəcəm, söz verirəm, baxacaqsınız. Bir yolcuna. Hər kəs də mənə bu yolda köməklik eləsə ki, bu pulundan getsin Azərbaycanda, qorxmasın, birinə ev tiksin, birinə balası ki ölür, ona bir qəza versin, ona bir rahatçılıq versin, mən çox xoşhal olunam. Yetirə bilərəm sözümü. Təbii, çox yüksək səviyyədə. Yəni, artıq tamamilə əminsiniz ki, bu 2 ay müddət başa çatandan sonra, mən məsələn öz tərəfimdən əminəm ki, İlham Əliyevinə özü nə də çevrəsindən kimsə,
həmin məhkəməyə gedib ifadə verməyəcək. Bu, o anlama gəlirmi ki, bu pul onlardan zorla alınacaq? Axı, nə cür ki, gedə bilməz. Zorla gətirərlər adamı. Əgər gətməsələ də, nə mənə bunu təyyarəsi qonubdur, Frankfurtda əl qoyarlar üstünə. Gəmisi çıxıb tutarlar. Qonub ləndənə. Soqqar, biz bunun bilirik ki, sentinə can pulu harada vardı. Fəqət 9 ay 96 nəfər bunun üstü dişləyib ki, bunun harada pulu vardı. Və tapılıb. Gəlin belə danışaq da, 2 aydan sonra, həmin bu prosesin gedişində siz o aşkar etdiyiniz mənbələri ki, onlar İlham Əliyevə məxsusdur, onların bir hissələrini də hər halda mənlə bölüşərsiniz. Pulu yox, informasiyanı, məlumatı yəni. Mən bəşdiyin sözünüz qəti oldu, eşitmədim yaxcı. Yəni, deyirəm ki, bu prosesin gedişində, proses tamam olandan sonra, siz İlham Əliyevin ki, deyirsiniz, dünyanın müxtəlif yerlərində harada var pulu sentinə qədər aşkar eləmsiniz, o bilgilərin, o məlumatların bəzi hissələrini mənlə də paylaşarsınız. Mən də bizim Azərbaycanlılara yavaş-yavaş ilan edirəm ki, Azərbaycan prezidentinin oğurladığı pulların daha hansı ölkələrdə gizlədilməsi ilə bağlı məlumatlarımız var. Bülüsünüz də var deyək, Qənimət bəy, mən biznesmən adamam, biznesmən. Özdə dünyada tanışmış, yəni tanınmış bir dənə biznesmənəm. Mən 8 dənə başbakanına dünyada ortağam. 8 başbakanına, dünyada ortağım. Yəni, nəinki onlardan şərkəma müşavirə verilən bilələrinə, məmləkətləri nəcə düzəlsin, nəcə geriyə geçsin, nəcə işləsin, eləsin. Mən belə düşünürəm ki, mümkündür siz məndən ayrı bir kömək istəyəsiniz, mən sizə deyəm, çəşk, mən elərəm. Bəli, bu barədə sizə söz vermirəm ki, məsələn, Heydər Əliyevun bu işləri var, bu işlər. Mümkündür bunun özü vaqiyyənin biznes eləyib bu pulu qazanıbdır. Ola bilər. Yaxıcı, mən bunu gəlb deyəmərəm ki, bunun hamısı pulları korrupşındır. Yəni, manilandır. Yox, amma prezident olduğu halda bizneslə məşğuldursa, bu elə bünövrəsindən korrupşındır. O necə azər buyurdum, bir fikirləşərəm də, fikirləşərəm. Yox, nəbi, mən bunu elə bilə söz gəlişi dedim. Elə bir iddiam və niyyətim yoxdur. Sadəcə söz gəlişi dedim. Yəni, artıq əminliyiniz var ki, gəlməsə də məhkəməyə, həmin məhkəmənin qərarı ilə havadan da olsa bunun təyyarəsini indirib, satıb sizin pulunuzu verəcəklər, eləmi? Təyyarə deyil, bizim çox işimiz var biləsi ilə sonra da. Mən buna indi də günə yubanmayıbdır. Mən buna... Bir dənə yaxın yoldaşları vardı, deyə gəldi belə. Dedim ki, bilirsən nə var, mən biznesmən davə əhli olmaz. Mən ərtəşi dəyirəm ki, davə eləyəm. General dəyirəm ki, top götürəm, tüfək götürəm, davə eləyəm. Mən biznesmənəm. Mən indi də hazirəm, gələm gedəm Azərbaycanda xidmət eləyəm, işləyəm, ələlə beləq işləyək. Bilməm, sözümü yetirə bilirəm, biləzə. Türk yetdi, amma məsuliyyətindən qorxdum da. Bu qədər haqqı hesabdan sonra sizin Azərbaycana getməyinizdə... Yox, mən qorxaq adam deyiləm. Yox, məsələ qorxaqlıqda deyil ki, nəticə eynidirsə, istər ora qorxa-qorxa girdin, istər qorxmaya-qorxmaya girdin. O özü bilir ki, çünki mən Azərbaycana gəlsəm, Azərbaycan bir ilin içində olan Japon. Mən orada 3 il qaldım, görün nələr tikdim. Kaspiyan Fiş dünyada birinci zavoddur. Bütün ona Kemalettin müəllim heç vaxt yadımdan çıxmaz. Bir dənə sadəcə misal deyim, əziz millətimiz də bilsin. Elə mən də Azərbaycanlıyam, fərq eləməz. Ya o tay, ya bu tay. Əziz millətimizə çox mühümmüdür. Mən bir gün gördüm ki, Kemalettin müəllim torba-torba pullar gətirirlər. Bir nəfər də oturubdur bir tərəfdə, benzin dökülür, pulları yandırır. Dedim, qardaş, bunlar nə mənədir? Dedim, bunlar təqəllibi pullardır ki, biz ki, gömrükdəki alırıq, içindən ki, məsələn, rüşvə alırıq da, içindən təqəllibi çıxır, balaca-balaca dəzgahlar qoymuşdular belə-belə, pulları getirdilər, arvatlar, kişilər, uşaqlar, 3-4 nəfər var idi. O pullar ki, təqəllib çıxır, biz bunları yandırırıq ki, dışarıya çıxmasın. Yəni, saxta pullar?
Sakat bunlar, bəli, xarab bunlar. Mən getdim, sistem verdim bunlara. Japondan bir dənə dəstgah gətdim. Bu, məsələn, tamojni, Astara tamojusuna yaşıl lastik torba verdim. Məsələn deyirəm də, filan tamojniyə qırmızısını verdim. Ki orada onlar ki pullar qoydular onun içine, da nə heç kəs aça bilməzdi, maqnet idi. Mən gəlin ki kodu ola. Gəlirdi bu salonun içine, bu salonun içinde kırmızı torbalar. Yaşıl bilinirdi, yaşıl astarankidir, bu budur, budur, budur. Dəzgah gətdim ki pulları çıx çıx Japondan sayırdı. Sonra bunları dəstəlirdi. 5'lik, 1'lik, 10'luk. Elbette 1'lik ki yok idi. 100'lükten aşağı yok idi. 50'lik 100'lükten. Öyle de. İçinde tekellip de olsaydı atırdı eşeğe. Hamısını yırdığın bir zaman dedik astarancılar getirin. Astaranın yadıma gelmiyor valla. 60 faizi, 40 faizi, 50 faizi bilmirəm indi. Təqəllüb çıxdı. Mən gördüm müdürün rəngi oldu, pis vəziyyətdə filan filan. Da bu sabahtan da bildi ki, da bura sistem gəldi, dəzgah gəldi. Bura saxta pul gəlməz də. O saxta pul Şu necə yığan yığılırdı? başı. Necə yığılırdı ki o saxta pul? Bəli. O saxta pul nəydən yığılırdı ki? Rüşvət verirdilər, Hə, araşdırma məsələn, verirdilər. rüşvə da maşınlar birden gelirdi 20 min istedi 20 mini verdi. Bunlar da vakti yoktu ki o kadar pul gelirdi ki da salsınlar bir tane test edersinler. Elə basırdılar torbaya bir küçük uşaqlar tutmuşdular 30 kilo 40 kilo bu tip ayağıyla basırdılar bağlıdılar ipi yollurdular merkeze taksibarlarda. Ben bunları kettim saldım sisteme bu sistemde mesela yaşıl astarı ankidi. Yaşlı hiç kes yolda ne açabilir ne bağlayabilir. Bir atar reisi gömlükteydi, özde imzalamıştı bu günün puludur. Biri de o bancın elindeydi. Bu pullar ki geldi yetişi doğru açanda da bilirdi ki bu saxta pullar astaranın mesuliyetidir. Ben bunu 2 ayda təşkil elədim. Siz fikirləşin görün ki bunun kimin əlinə gələ bilər. Da saxta pul Azərbaycandan yığışıldı. Yani saxta pulu belə deyək ki, məsələn, o iri maşınların sürücüləri verirdilər də, hansılar ki mal gətirirdilər və yaxud Ben aparırdılar. bilmirəm indi eşikten yığırdılar, onlar getirdiler, İlhamın başına böyük koydular, dedesinin başına böyük koydular. Ki Alladırdılar yani. mesela en daha ki Kemalettin böyük koydu ki mesela ben bir böyle pul almışam, bir böyle saxta çıkıp bir böyle saxta çıkıp sen ona bir tane gücün yok diye sen dergi alasan koyasan pulu puluna teşhis veresen ki bu saxtadır, bu düz pul değil. Sen nemin istedin? Ona göre diyelim ki eğer bunların erli olsa bu otu koymazdılar bu ot yansın. Bunlar biraz da benzin serptiler bu naziler. O ki reis defterledi çıktı girdi dedi ki heyse de eleyemez. O kimdi? Bunlar sizinle Nazi iş geldi dedi. başlayanda, siz bu Azerbaycan'da iş başlayanda, bizim bu hükümetteki olan adamlar İlham Aliyev başta olmakla hamısı bilirler mi ki sizin, yani bizneste tesadüf adam değilsiniz, büyük alakalarınız var, büyük kapitalınız var, büyük layiheleriniz var, bunu bilirdiler mi? Kanişna benim bilmeseydiler de Kaspiyen numunesidir da. O Diye ki ben Kanişna neydi? de Kanişna bilirdiler ki Yok, Kanişna ne sözdü ki de, onlardan götürdünüz. ya Paruski karışık panimayı ya Anladım. siyem yazık yaznayım. Oldu bey, anladım. Yani bilirdiler ki sizin büyük layiheleriniz var, büyük bizneste siz Aslında ve göz kabağındaydı. Bir tramvay zavodu ki ölmüştü. Ben oranı tebdil eledim cennete. Günde orada 50 bin tane sok verildi. Bula geldiler oranı öldürdüler. Kaspiyen pişin indisin üstüne zavod yoktu. Azerbaycan ehlini yıksınlar bir gün muze kimin kesinler görsünler. Ya ben sizden kahş ederdim ki filmi yollayayım size. Bir gün bu Azerbaycan'ın filmin salasız. Görersin ben nemen etişmişem bu. Varsa gönderersiniz de, varsa gönderersiniz biz onu gösteririz. Hetmen, Ha, hetmen, mütlaka hetmen. Vakti ki bir gönderirsiniz. şey göz kabağındaydı. Belli de buranı kim tikip de bunun et Ama olmasa erle vardı ki bunu tikip. bildiğim kadar Kaspiyan fişi bunlar batırıblar. Daha evvelki günden işlemiş.
Axı bilirsiniz niyə batırıblar? Bunların gətdilər məsələn xala ad vermirəm ha misal üçün xalasının oğlu Mehdərsi idi, gətdi qoydu Kaspiyana böyük. Ya bağbanıdır, bağçı idi, gətdi qoydu Soksavoduna böyük. Baba, bu dəyə dünyada sistem var, nizam var. Hər kəsən hər şey girə bilməz. Bir dənə bu Kaspiyani tutmağa, siz bilirsiniz 19 dənə, 18 dənə mühəndis fəqət gedə gündüz dəhşət çəkirdi. Ki nə cür tikaq, neyniyak. Ora 8-7 yarım bal zəlzələ gəldi. Bir dənə çarşı düşmədi orada. Xatirinizdə olsa o vaxtları. Doğrudur. Doğrudur. Amma Azərbaycanda hətta məncə balıq yetişdirilməsi ilə də bağlı çox ciddi problemlər var indi. Yəni siz Azərbaycanda qalsaydınız o zaman bu sistemi hər halda inkişaf elətdirərdiniz, eləmi? Ümid edirəm ki, Azərbaycan əhli bir miqdar ailə Allahdan istəyən bunu huşlarını toplayalı. Çox biz huşlu millətuq. Biz Azərbaycan əhli çox çox huşlu millətuq. Yəni bacarıqlı. Bəli. Yəni qabiliyyətli, bacarıqlı millətik də yəni. Bəli, qabiliyyətliyuq, huşluyuq. Bizim kimin cüddədən huşluyuq biz. Siz baxsınız, cüyütlər dünyanın hər yerində vardı, Təbrizdə yoxdu. Bir Onu gün... Təbrizlilərin haqqında deyirlər ki, Təbrizlilər cuhudlardan qabiliyyətlidir. Ona görə Təbrizdə cuhud olmur. Bir gün gəlirdi cüyütlü, bir dənə uşaqdan soruşur ki, bu nə mənədə əlində oynatsan sən? Bu da görür ki, bu 700-800 il bundan qabaq bir əcaib antikdir. Deyir bunu satsan mənə, deyir yox satmaram, elə belə oynadır dəlində. Deyir xahiş edirəm sat mənə daha filan. Deyir yox bunu mən pula satmaram, bir şərtinə sataram. Deyir nə mənədir? Deyir ki sən 3 dəfə eşşək kimin anqır bəşliyin bunu. Bu çox şutkadır, bəli cazib bir şeydir. Bunu mən bedava verim sənə. Züyüddə baxır deyir ki, piş adam yoxdur ki, elə gəlin bir küçədə bir yerdə bir 3 dəfə anqırıram bunu allam da bunun 1-2 milyon dolar qiymətidir. Bu anqırandan sonra bu uşaq dönür buna deyir ki, 8 yaşında, 9 yaşında uşaq. Sən bu yekalıqda insanlığınla düşünürsən ki, bu bahalı maldır. Yəni sən bir anqıra bilirsən ki, bu bahalı Amma maldır. çöndün oldun eşşəyə, özü vurdun eşşəyliğe. Eşşəylikdə bilirsən ki, bu bahalı maldır. Bəli, mən adamlıqda bilmirəm ki, bu bahalı maldır, bunu verəm sənə. Elə Bakı da Azərbaycana taydı. Bakı da çox çox fərasətli insanlar var. Mən bavər edin, orada insanlarla işləmişəm, Qənimət bəy. Almanlı gəlmişdi, deyirdi ki, belə azğın vuran olmayıb indiyəcən Almanda. Bir ay Almanlı ilə işlədi, azğının enjiniyor oldu. Elə bir bu 200 ildə azğıncı da azğın işlidir. Elə şüklü insanlar vardı. Ümidvaram ki, bunlar bizə özlərini toplayalı. Gülah ki kim yox, nə məni yox, neyniyə billuq dünyada, yaxşı bir işlə görə billuq, yaxşı məmləkət düzəldə billuq, yaxşı işlərə əl qoya billuq. Çox təşəkkürlər Məhəmməd Rıza bəy Bahari. Biz təxminən 1 saat yarım ərzində sizin İlham Əliyevlə aranızda baş verən məhkəmə çəkişməsi haqqında detallı bilgiləri paylaşdıq bizim izləyicilərimizlə. Mən əlbəttə indi izləyicilərə birbaşa göstərmək imkanım yoxdur, amma həmin sizin belə deyək, o məhkəmə sənədlərinin bir çoxu ilə tanışam, bilirəm orada söhbət nədən gedir. Üstəlik 2 il əvvəl də təxminən bu mövzuda bir neçə dəfə söhbətimiz olub. İndi sadəcə olaraq yeni bir mərhələ olduğuna görə ki, o zaman o məhkəmə mərhələsi yox idi. Hələ siz müxtəlif belə deyək, vasitəçi insanların aracılığı ilə istəyirdiniz ki, bu məsələni sülh yolu ilə həll eləyəsiniz. Alınmadı. Məhkəmə prosesində mən sizə uğurlar arzulayıram. Tərəfkeşlik eləmirəm, amma sadəcə olaraq bilirəm ki, haqlısınız, ona görə uğurlar arzulayıram. Teşekkür ederim size. İnanıram ki, hər halda İngiltərə məhkəməsi, İngiltərə məhkəmə sistemi dünyada ədalət mühakimələrinin tarixində və müstəvisində ən adil, belə deyək, faktorlardan biridir. Ən adil bir düzən olaraq tanınır və həmin məhkəmə də
sizin haqqınızı qanunlara və ədalətə uyğun olaraq təmin eləyəcək. Və çox sağ olun, dəyərli izləyicilər. Bir də bir məsələni deyim, bizim son günlər YouTube yayınlarında nəsə maraqlı dırnaq arasında deyirəm, problemlər yaranır. Açıqı, mən bunun üzərində işləyirəm, biz dostlanışdan da xahiş eləmişəm, diqqət eləsinlər, nə ilə bağlı ola bilər. Çalışırıq, yəqin ki, yoluna qoyacaq. Bu yayının gedişində də hiss elədim, bir neçə dəfə yayında qırılma, deyəsən, baş verdi, ötəri qırılmalar. Amma mən hər halda sizə söz verirəm ki, bunun çarəsini bugün və ya sabah tapacaq, həll eləyəcəyik. Heç bir problem olmayacaq. Yayını paralel olaraq biz Azadlıq Qəzetinin Facebook səhifəsindən də yayırdıq. Orada daha keyfiyyətli hər halda bildiyim qədər yayın oldu. Təşəkkürlər, dəyərli izləyicilər və çox sağ olun, Ağay Məhəmməd Rıza bəy Bahari. Təşəkkür edirəm sizdən, Qənimət bəy. Sizin televiziyonunuzdan təşəkkür edirəm. Və biriminci bu məhkəmədən sonra məhkəmənin kağızlarını siz yaydınız. Bu özü bir dənə xatirədir sizin televiziyona. Ümid edirəm ki... Əlbəttə, biz əminəm ki, inanıram ki, biz ümumiyyətlə prosesin gedişində nə zaman ehtiyacınız olsa ki, paylaşmaq üçün bilgiləriniz var. Dərhal mən sizinlə əlaqə saxlayacağım və paylaşacaq. Çox unikal və çox maraqlı hadisədir açığı. Bir ölkənin başçısının faktiki olaraq əllə gedib, əlindən yapışaraq korrupsiyanın üzərində yaxalamaq ciddi məsələdir hər halda. Bu da bizim... Fəxr eləmirəm, amma Azərbaycanın payına düşdü, çünki fəxr olması bir hadisə deyil, çox utandırıcı bir hadisədir ki, bir ölkənin prezidenti belə zorbalıq eləyir, çox heçiqqəti, yəni yaxşı hadisə deyil. Amma neynəmək olar, yaxşı ki, bir almanla, ingilislə, nə bilim, bir başqası ilə çəkişmir, elə öz azərbaycanlığımızla çəkişir, eybi yoxdur, hansısa formada həll olunsa da hər halda öz aramızda qalar. Təşəkkürlər və sağ olun. Millət, əziz Azərbaycanlılara da təşəkkür edirəm ki, bir saat yarım oldu. Ya siz şirin söhbət elədiniz, bilmirəm, ya millət şirin baxdı buna. Hər ikimiz şirin söhbət elədik. Ya bu Azərbaycan milləti şirin baxdı, ya siz şirin söhbət elədik. Və deyəsiniz. Ümidvaram ki, inşallah, ayəndə də eləyə bilək. Mütləq. Təs gəlir deyil. Bəli, bəli, gəlir. Ayəndə də ümid varəm ki, mən Allahdan istəyirəm ki, fəqət İlham müəllim bir dəqiqə otursa özünə düşünə, qoymaya Azərbaycan abrısı gedə fəqət. Bunu fəqət istəyirəm. Azərbaycan mənim ölkəmdir. Mən Azərbaycanlıyam. 10 milyon qərdəşim oradadır. Böyük qərdəşlərimdir. İstəmirəm. Düşünə, bəlkə yolun yarısından qeydəx. Vəli qeytmaq çətindir, vəli ki, nə əlləşərik qeydərik, ələlə veririk qeydərik. Ümid edirəm. Ümid edək, ümid edək. Vəli, onu da sizə bir dənə söz verirəm ki, əgər qeytməsə, buradakı utuzmaq yoxdur. O ki, fikirəsin ki, mən sabahlarım, mən utuzacağım, ya filan filan, o yoxdur, o qutulubdur. Çünki mən utuzsaydım, 20 milyon dolar, 20 milyon pondu gətirib qoymazdılar. Biliyorsunlar, həll ola məsələ, fəqət bunu deyə bilirəm ki, abrısı getməmiş, həll ola. Və əgər keçsə axirə, çox-çox təhlükəli bir şey olacaqdır. Siz görəcəksiniz bunu, bu neçə müddətin içində. Və hər hal təşəkkür edirəm sizdən. Sizi də mən Allah tapışıram, əziz millətimi də öpürəm, qucaqlıram, hamısın Allaha tapışıram sizi.